Hərəkətə keçməyə səsləyirəm sizləri. Vəssalam. Düşünməyin bu hakimiyyət əbədi qalacaq. Bu hakimiyyətin Erdoğan qədər, Putin qədər ömrü var. Ondan artıq ömrü yoxdur. Ondan artıq ömrü ola bilməz. Olsa, bax deyirəm sizə, Erdoğandan Putin'dən artıq İlham Əliyevin ömrü var. Erdoğan gedirmi? Gedir. Getmir. Getməyini də görəcəksiniz zaten. Görəcəksiniz. Diyorsunuz. Herkes 15 dakika konuşuyor. Ben 5 dakika konuşamadım şurada. Eğer bana müsaade ederseniz ben Ermeni konusundaki düşüncelerimi söylemek istiyorum. Bak çekelim. One minute. Mr. President, I have to talk. Gelirsem iki olsun. Bu da böyle biline. Your military, your section is... Sir. Lan çek şu. Sir. Sorry. Please. One minute. What happened? Bir daha. Devam. Gel bak. Bu da böyle biline. Please. Düz o mehkeme zada olup biraz uzatılabilir. O da fırtına kopacak. Fırtına. Erdoğan gelir göreceğiz. Putin gelir mi? Gelecek. İmperiya dağılacak. Göreceksiniz. İlham'ın gittiğini de göreceğiz. Eğer İlham gitmezse, onlar gitse, İlham gitmezse, ben sizden özür isteyeceğim. YouTube'u bağlayacağım. Bir daha YouTube'a çıkmayacağım. Siyas arenadan çıkıp gideceğim. Ve sizi anlattığıma göre, bana diyeceğim bak Putin ciddi, Erdoğan ciddi lan. Sizi anlattığıma göre de özür isteyeceğim. Bak burada it kimi de uğrayacağım. Ne danışırsan Putin gidecek, Erdoğan gidecek. Putin'e bağlı. Tikhanovskaya Biden'le görüşen. Bunu gözlüyor. O gelmeyecek Belarusya. Orta Asya ülkeleri. Suriye bile gözlüyor Putin'in gitmesini. Beşer Esad'ı değişmeyecek. Ne danışırsa siz. Hansı ağla kulluq eləmişsiniz. Gör İlham Əliyev ne tər qorxudubsa sizi. Bu insanları. Deyin ama Putin gedir mi? Gedecek 100%. Artık mənə yenə deyirəm. Rusya bağlı generallardan da bizə çıxışı olanlar var. Putin'in yanında oturan adamın da bizə çıxışı olan var. Erdoğan'ın da yanı. Artık evveler deyirlər, mübahisə edirlər. İndi hamısı deyir ki, Qabil düz deyirsən gedəcək. İndi sözüm, burada gidecek. Bizim bazı insanlar gör ne kadar korkursa. Bak hemşerine ne diyeceğiz? İnsanlar da böyle. Bak öz məktəb, öz məktəb direktorun var. Məllimsən, tələbəsən, fərq eləmir. Öz müəllimindən korkursan. Öz direktorundan korkursan. Öz müdüründən korkursan. Öz reisindən korkursan. Ama başka reisə, başka müdürə, başka elə o kadar da qoxmursan da, qoz qoymursan da. Rekordör. Putin bilirsən gidecek, deyebilirsən gidecek. Erdoğan gidecek, deyebilirsən gidecek. Ama İlham'a gelende deyirsən yok bu gitmeyecek. Ne danışırsan sen? Mümkünatı yok takı. Deyirsən ki bu boyda milyardlar, trilyonlar koyacaklar. İlham Əliyevi saklamak için hansı ad koyup saklayacaklar? Ha? İlham Əliyev milyard verir. Zaten İlham Əliyevin kulağını çekenden sonra milyardlar İngiliz'in Amerikan ərazisində değil mi? Avropada Amerika'ya tabi olan Ərəb ölkəsində değil mi? İstediğini istediği kim alabilmez mi? Zaten İlham Əliyev geçsə onun o hükümetin başına mən gəlməyəcəm mi? Əli Kərimli gəlməyəcəm mi? Və yaxud başqa xalqın sevdiyi. Zaten nefti Avropanın, Amerikanın istədiyi kimi daha da sərfəli şəraitdə o nefti qazı satmayacaq mı? O pulu xalqa xərcləməyəcək mi? Gərək İlham Əliyev ola. Həkim eşkəyəti buyurur. İlham Əliyevin 54 illik bir ailənin hakimiyyətdə qalması nə deməkdir bilirsiniz mi? Ne demekti bilirsin? Bu Biden, Amerika'nın, elə bil, hamının yüzüne tüpürmek demekti. Deyeceğiz indiyə kimi. Bəli, indiyə kimi iki qütblü dünyaydı. Bunlar bu biri qütbünüydüler. Bunları ayakta sağlayan Rusya'ydı. İndi Rusya olmayacak, bunlar da olmayacak. O da bak, 54'te texnika gedir. Putin'di ki, artık dünən dedi ki, Putin dünən dedi ki, biz Qərbin verdiği güclü silahların qabağında dayana bilmirik. Çok güclü silahlar verib. Yani açıcı adam dedi ki, bazı şeyler de demek istedi, vurguladı sətir altı ki, biz Qərbin verdiği silahların qabağında dayana bilmirik.
Artık adam uduzluğunu boynuna alır. Artık Kırımcı. Siz ne danışırsın? Putin'i Putin ağzından çıkan sözü size çattırdım. Baba onu da onun da adamını çattırdım. Adamını ha. Adamı zencilerdim adam. Uşak bak. Yani nece diyorlar? Deputat olmak dostluk eliyor. Onun da adamı Putin'in yanında. Adam deyir ki Putin deyir ki 2-3 ay ömrüm qalıb. İyun ayına kimi ömrüm qalıb. Çox adam da qəbul eləmir. Elə gələnə bax belə deyir. Get. Bax belə deyir. Get. Danışmağa da şey eləmir. Mən sözüm indi onda çox şey danışdı Putinlə mən. Çox şey danışdı. Yəni mən lazım olar adamı sabah qoşacağım efirə. Ümumiyyətcə sabah görüm. Hə. Bu 6-cı gün alınan məlumatı mənə deməyiblər. Sabah özünlə danışın. Bəlkə buradadırsa mənə bir zəng eləsin həmən adam. Məni izləyirsə mənə bir zəng eləsin. Elə belə səsini o efirə verməyəcəm. Öz son xəbərləri eşidim onunla. Yəni dəyərli vətənlər. Üzr istəyirəm. Bir də burada bir xəbər var. Normal.